بسم الله الحمد لله والصلاة والسلام على رسول الله نتكلم عن شرح مختصر لمتن يسمى متن الأصول الثلاثة. بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين وبعد إن شاء الله أساس كتابنا مختصر شرحنا باش لا يجب. نعم قبل أن نبدأ في الشرح بإذن الله تعالى نتكلم عن أسئلة خمسة هذه كل مدخل وبداية لهذا المتن المبارك. كسابش لما زن بش مسألة باردة Ya hansı ki bu bir növ kitab üçün bir müqəddimədir. Nə? Əl-sual əl-avval li mədə nədrus ət-tauhid? Birinci sual odur ki, biz təvhidi niyə öyrənirik? Ləv qaləna qalə li mədə nədrus <laughs> ənnahu və əl-fiqh məsələn, li mədə nəbda daima ət-tauhid. Bəzən sənər sual verə bilərlər ki, niyə görə biz lüğətdən və ya başqa elmlərdən, fiqtdən və başqa elmlərdən başlamırıq? Niyə görə biz təvhiddən başlayırıq? Haqqullah al-əbid. Bu cavab odur ki, birinci bu Allahın qulları üzərində olan haqqdır. <laughs> Khaliqin li-wahid Allah subhanahu wa taala. Çünki sözdir ki, biz Allah azəvəcəlləni təkleşdirmək üçün yaradılmışıq. La <laughs> yaqbul Allah subhanahu wa taala ay amela bil tauhid. Allah azəvəcəllə quldan yalnız əməlləri təvhid üzərində olanlardan qəbul edir. Ləyəd xar cənnə illə muvəhhid. Və Cənnət də yalnız təvhid ehli daxil olur. Avcəl vacibət, avvaləl vacibət. Və təvhid vaciblərin ən vacibi və ən birinci vacib olan əməldir. Daavatul anbiya və rusuləyhiməssəllatu vəs-səlam. Peyğəmbərlərin və nəbilərin Allahın salamı və salavatı onların üzərində olsun. Onların dəvəti təvhidə olmuşdur. Qadiəs ələkə səailə deyir, "Həl ənta muvəhhid?" Vəllahi sən kiməsə sənə sual verir ki, sən təvhid ehlisən? Deyirəm, "Nəam, ana muvəhhid." Deyirsən, "Bəli, mən təvhid ehliyəm." Deyir, "Məhəvə təvh تى سنة سؤال يجي توحيد نادي. تقول لا أدري أجر دي سنة كبير يقول أنت كاذب عندما تقول أنا موحد أو سنة دي يجاك سن توحيد أهلي دي ثم, يس ثم يسألك يقول هل أنت مشرك بس هو صور سان مشرك سان تقول أعوذ بالله أنا لست مشرك دي جاي أعوذ بالله من الله صغنا لا ما مشرك دي طيب ما هو الشرك الذي حرم الله عليك دي أو زمان سنة سؤال يجاك الله سنة حرام يتي الشرك نادي تقول لا أدري لعلك واقع في الشرك الأكبر أنت لا تدري O zaman sən deyəcəksən ki, e, mən şirki bilmirəm. Yəni o zaman belə çıxır ki, sən özün də bilmədən Allahın sənə haram etdiyi böyük şirke düşə bilərsən. Edən aham şey la bud an yabda bih atalib hu at-tauhid. Yeta'allam at-tauhid hatta ya'mal bih wa ta'allam ash-shirk hatta ihdhar <laughs> minhu wa yuhadhdhar minhu. Wallahu a'lam. Ona görə də birinci insan təvhidi öyrənməlidir. Təvhidin əhəmiyyətini öyrənməli idi ki, təvhidi bilib Allah zəvəyə təvhid zənnəvaz etsən, eyni zamanda şirkdən də çəkinməlidir ki, şirkə düşmək təhlükəsindən xilas olsun, düzünü Allah bilir. Ən təbii